Deyirlər ki, insan hərdən göründüyü kimi olmur. Bilmirəm ki, nədən bu məsələ bəzən olduğu kimi görünməyənlərə irad mənasında işlədilir. Elə məqam olur ki, adam olduğu kimi görünməyə bilir. Deyirlər ki, həyat bir səhnədir. İnsanları isə onun aktyorları. Məyər aktyorlar səhnədə həyatdakı kimi görünə bilərmi? Yox. Mətləbdən uzaq düşməyək. Elə sənət, peşə adamları var ki, onların daxili aləmləri heç də sevib seçdikləri peşəsi ilə açılmaya bilir. Məsələn, həkim, mühəndis, bənna, sürücünün kamil qələm, söz adamı olduğunu hardan biləsən ki? Bunun üçün onu gələk yaxından tanıyasan. Elə istedad, qabiliyyət sahibləri var ki, onlar yalnız işləri, daşıdıqları vəzifə, yaxud sevib seçdikləri peşənin vurğunları və peşəkarları kimi tanınırlar. Belələri nə yaxşı ki, məmləkətimizin hər yerindədir. Gəncədə də belə kamillik zirvəsini fəth etmişlər tarixən olub və bu gün də var. Bu fikirlə söhbətimizə ona görə körpü saldıq ki, təqdim edəcəyimiz şəxs də həyatını qədim Gəncəyə bağlayıb, həyat üzərində qələbə qazanıb, var dövlət sahibi olub. Var dövlət haqqında irəliyən dəqiqələrdə geniş danışacağıq. Qonağımız əslən Naxçıvanın Şərur rayonundan olsa da, Gəncə ona qollarını geniş açıb. Burada orta məktəbi bitirib, ali təhsilinə Şeyx Nizaminin göz astığı ulu məkanda yiyələnib. Bu gözəl yurtda da torpaqşünaslıq ixtisasının sirlərini öyrənib. Torpaqşünaslıq ixtisasını seçməkdə də görünür, taleyinin bir qisməti var. Bu el obaya bağlılıq, məhz onu bu ixtisası seçməyə gətirib çıxarıb. Aqrokimiya üzrə fəlsəfə elmlər doktoru olan dəyərli dostumuz işini, peşəsini çox sevir. Gəncədə qazandığı var dövləti isə 2-2 doğuludur. Hər iki övladı tərbiyəli, elmli, helimlidir. Düşünürəm ki, valideyninin bir ömür boyu yığdığı sərvət onun övladlarıdır. Həftənin 5 gün ala qaranlıqda yuxudan oyanan, Gəncədən Daşkəsənə gedib özəl bir şirkətdə kimyacı mühəndis kimi fəaliyyət göstərən dəyərli dostumuz uzun illər həm də müəllimlik peşəsində çalışıb. Ali məktəb auditoriyasında gələcək nəsillərimizin daşıyıcıları olan tələbələrə dərs deyib. Bütün bunlardan sonra onu da deməliyəm ki, kimyacı alim həm də ədəbiyyat, şiir sənət vurğunudur. Bir sözlə, həm söhbətimiz çox maraqlı adamdır. Pozitiv və səmimi olan dəyərli dostumuzu Bakıya dəvət etdik. Sözümüzü yerə salmayıb Bakıda qonağımız oldu. Kamera qarşısında nə danışdı, necə danışdı, onu indi siz də görəcəksiniz, eşidəcəksiniz. Düşünürük ki, bizə sərf edəcəyiniz zaman kəsimində dəyərli bir dostumuzu, kimyacı alimimizi, daha bir mühəndisimizi, ən əsas da şeir sənət adamını, sözün əsl mənasında ədəbiyyat vurğununu tanımış olacaqsınız.